Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bir xəbəri sizin diqqətinizə çatdırmaq istəyirəm. Demək, artıq bir neçə müddətdir bu barədə paylaşımlar var. Bu günləri belə deyək də, mətbuat və televiziya işçiləri üçün iş günü olduğu üçün mən bunu tam dəqiqliyi ilə sizə deyirəm. Demək, 2026-cı ildə artıq yanvar ayının 1-dən icbari tibbi sığorta üzrə, yəni işləməyən, mən belə deyək də, o müəyyən nazirlik əməkdaşların dilində, təbliğdə deməyəcəm, şifahi dildə deyəcəm ki, çünki bu sadə vətəndaşlar bunu başa düşsün. Yanvar ayının artıq işləməyən, heç bir yerdə əmək fəaliyyəti olmayan, əmək haqqı almayan insanlar hər ay 16 manat icbari tibbi sığortaya pul ödəməlidirlər. Əks halda həmin insanlar, onlara faiz hesablanacaq, cərimə olunacaq o insanlar. Yəni, mən burada bir şey demək istərdim ki, bu qərarı qəbul edən adamların başları ilə, bax, bunda fərq yoxdur. Çünki işləməyib evdə oturub heç bir yerdən gəliri olmayan adam, bu ölkənin, bu dövlətin vətəndaşı hardan 16 manat tapacaq? Ya bunlar xüsusi proqram hazırlayıblar ki, insanları bandit, quldur eləmək üçün, yəni onu qarət eləsin, bu bunu talasın, ora pul ödəsin ki, onun belə deyək, üzərinə cərimə yazılmasın. Yəni bu belə deyək də, bu dırnaq arası qərarı düşünən adamlar, bilmirəm, kefli olublar, yoxsa mı başları bu qədər bu səviyyədə işləyir. Mən elə dərk edə bilmirəm ki, nə baş verir. Yoxsa bu xalqı bir daha ələ salırlar bunlar. Yəni bu yetər, insanları bu qədər alçaldıb aşağılamaq olmaz. İşləməyən insan, ailəsinə, uşağına 1 manat, bir parça çörək pulu tapa bilməyən insan ayda 16 manatı necə tapıb, necə ödəməlidir ki, güya o sizin o möhtəşəm icbari tibbi sığortanızdan yararlansın. Dəyərli dostlar, fikirləriniz, şərhləriniz mənim üçün çox önəmlidir. Buyurun, şərh bölümünə yazın. Siz nə düşünürsünüz? Artıq 2026-cı ilin yanvar ayından o 16 manatları ödəyəcəksiniz, yoxsa yox? Nə düşünürsünüz? Ümumiyyətlə, mənim üçün çox maraqlıdır. Allah'a emanet.